Qubada yanğın hadisəsi baş verib. Hadisə Qubaşəli 22-ci məhəllə ərazisində Elçin Oruzova məxsus ərzaq mağazasında qeydə alınıb. Yanğın nəticəsində 160 kvadrat metr sahəsi olan mağazanın 100 kvadrat metrlik içərisindəki ərzaq məhsulları ilə birlikdə yanıb. Hadisə yerinə Quba yanğından mühafizə hissəsinin 2 yanğın söndürən avtomobili və canlı qüvvəsi cəlb edilib. Yanğın söndürənlərin səyi nəticəsində alovun qarşısı alınıb və ətraf tikililər mühafizə olunub. İlkin ehtimal olaraq hadisənin ehtiyatsızlıq səbəbindən baş verdiyi bildirilir. Hazırda faktla bağlı araşdırma aparılır.